Astara rayon polis şöbəsinin əməkdaşları rayonun Sərək kəndi ərazisində əməliyyat keçiriblər. Kənd sakini Fərhad Əliyev 29 qram narkotik vasitə olan qurudulmuş marihuananı satarkən saxlanılıb. Yaşadığı evə baxış zamanı oradan küllü miqdarda narkotik aşkarlanaraq götürülüb. Faktla bağlı rayon polis şöbəsinin istintak bölməsində cinayət işi açılıb. Araşdırmalar isə davam etdirilir. Keçirilmiş əməkdaş tədbirlərinin davamı olaraq Fərhad Əliyevin yaşadığı evə və evin həyətyanı sahəsində axtarış keçirilmiş, nəticədə yaşadığı fərdi yaşayış evinin həyətyanı sahəsində olan feyxo ağacının altından torpağa bastırılmış 2 ədəd 3 litrlik balonda 548 qram narkotik vasitə qurudulmuş marihuana aşkar edilmişdir. Həmçinin evin saxlanıc yeri kimi istifadə olunan otağından isə 1 ədəd ağ rəngli sintetik torbanın içərisində ümumi təmiz çəkisi 5 kilogramdan artıq olan narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olmuşdur ki, 4 yanvar 2019-cu il tarixdə İsmayılov Rüfət Nəzəfoğlundan götürülmüş külli miqdarda narkotik vasitəni də ona Əliyev Fərhad Ətəməlioğlu satmışdır. Naşə çəkənə öz həyatımda əkmişdim, öz həyatımda da qurutmuşdum. Sonra da oradan sonra qurdum balına, qoydum tepki ova cindirinə. 8 dənə qarıq yox, qoymuşdum öz yataq otağında, heç kim bilmirdi onu. Gəldi, polis ələk, sözürüz, bəni tutdu.